Salam dostlar, Nicat Doktor'la bugün uşaqlarda öt kisəsi daşları. Xüsusilə Nicat Doktor bu son dönemde öt kisəsi daşları ilə çox qarşılaşırıq. Bunun en çox, yəni öz praktikunuzda qarşılaşdığınız səbəbləri nələrdir? Doktor, yəni öt kisəsindəki daşlar niyə günümüzdə artdı? Sual belə qoysaq. Çünki günümüzdə həm metabolizm pozulukları, uşaqlarda obezitənin artışı ilə əlaqədar bu yəni, kisəsinin daşları. Kilolu olmaq, obezitə. Bir de bu uşaq vaxtından TPN alan uşaqlarda sonradan öt kisəsində daşlar. Bunların hayatta kalması, prematürə doğumlarda reanimasiyanın inkişafı ilə bağlı. Bir de doktor bizim ilgilendiren konulardan, məsələlərdən biri. Məsəl üçün, ilyal atrezi olub, uşağın ilyal rezeksiyonunda nazik bağırsağı çıxarmış uşaqlarda uzun sürə... Ya da anadan gəlmə nazik bağırsağın qısa olması olabilir. Uzun sürə enterə bəslənmə, yəni ağızdan bəslənmə olmayan durumlarda rast gəlmə bilər. Bir de Azərbaycanda bizim regionda daha çox yayılan olan hemolitik xəstəliklər, yəni qan xəstəliklərində də görülə bilir bu durum xəstəlik, öt daş xəstəliyi. Bu xəstələrdə izləmdə bəzən tək daş olur, çox sorulur, bizə xəstələr çox sorulurlar, bəzən də çox olur daşlar. Tək ya da tək böyük daşdan xırda-xırda çox daşın olmasının klinik olaraq əhəmiyyəti nədir? Əhəmiyyəti olur ki, doktor, yəni simptomatik olaraq bütün yəni simptom verən, uşağı narahat edən, öd yollarını tıxayan daşların 1 və ya 2 və yaxud da 20 tane olmasının fərqi olmadan çıxarılmalıdır. Yəni hansı ağırlaşmalara səbəb ola bilər? Yəni birincisi öd kisəsinin iltihabına səbəb ola bilər. İkincisi öd yollarının tıxanıqlığına səbəb ola bilər. Sarlığa səbəb ola bilər. Yəni bunların ağırlaşmaları olmadan bu öt kisəsi daşlarının öt kisəsinin götürülməsi vacibdir, önərilir. Öt kisəsi yolların tutulması, tıxanması dedin. Bu zaman nə olur? Yəni öt kisəsindən çıxdı, gəldi ana öd yolunu, xuleydoxu tutdu. Yəni mexanizm heç dəyişmir. Yəni əgər bir şeydə axıtma yoxdursa, drenaj yoxdursa, oradakı doktor, yəni öt bilir ki, qaraciyərdən ifraz olunur, öt kisəsində saxlanılır və lazım olduqca biz yemək yedikcə bağırsağa oradan salınır və metabolizmada sekresiya olunur. Metabolizmada önəmli rol oynayır. O zaman salınmadığı müddətdə qaraciyər öt ifraz etməyə davam edəcək və öt kisəsi boşalmadığı üçün şişəcək. Şişdiyi zaman orada bir drenaj problemi olduğu zaman, axma problemi olduğu zaman da infeksiyalarla qarşılaşacaq. Kolesistit dediyimiz xəstəlik öt kisəsinin iltihabıdır. Başlı kolesistitlər səbəb ola bilər buna. Bu zamanda doktor iltihabı uyğun antibiotikləri aradan qaldırdıqdan sonra öd kisəsini götürür. Bir də öd kisəsinin öd axarından keçib ana öd yollarına girib pankreasla birləşdikdən sonra hissəyində tuta bilir ki, bu qarşımıza çox ciddi klinika ilə gəlir. Sarılıq, daha çox qarın ağrısı, sarılıq, bəzən pankreatit və şokla qarşımıza gələn çox xəstə oldu. O zaman ne edirik? Bu durumda doktor, əgər koledokda bir daş varsa, uşaqda sarılıq varsa, daha çox ergen yaşlarda, yəni 15-16 yeni yetməli yaşlarında olur bu uşaqlarda. Bu zaman ERCP dediğimiz endoskopi yolla girip bağırsaktan girip o öd kanalında, ana öd kanalındaki daşı çıkardık. Çıkarttığımız zaman 12 parmak bağırsağa girip oradan ana öd kanalının ağzından öd kanalına girip oradan çıkardık. Çıkarttıktan sonra hastanın antibiyotik muayenesiyle müalicə edirik. Orada sarılığı, xəstənin sarılığı keçir. Öt kisəsindəki iltihab kestikdən sonra pankreatit müalicə olunur. Bəzən pankreatit ciddi durumda olub, ona da ciddi yani, müalicə gerek. Alevlənmə deyirik. Yəni alovlanma söndükdən sonra xəstəni evə göndəririk və üçün təkrar çağırırıq. Öt kisəsi əməliyyatı üçün laparoskopik kolestoktomi dediyimiz qapalı yolla öt kisəsini alırıq ki, bir daha rastlaşmasınlar, qarşılaşmasınlar. Belə bir mesaj verə bilərik mi? Bir kərə riskli qrupları yaxşı bilmək lazımdır. Bizim uşağımız riskli qruptandı mı? Deyil mi? Doğru. Reanimasiya şöbəsində yatdı, nek əməliyyatı keçirdi, bağırsağın bir hissəsi kəsilmək məcburiyyətində qalındı, ya da kistik fibroz var, əmidin pozuqluğu var, ya da hemolitik anemiya dediyimiz Azərbaycanda çox yaygın olan o glikozaltı fosfat dehidrogenaz eksikliyi ya da bənzəri talasemiyalar, bənzəri şeylər var. Xəstəliklər var ya da uşağımız çox kökdü. Yəni kök olmaqda, kilolu olmaqda bir risk faktorudur. Ya da uşağımızda genetik keçişli bir şey var. Yağ metabolizma pozuqluğu var ki, bu uşaqların da bəlli aralarından
risk grubun değilse bir uzi ile en azından bakmakta fayda var diye düşünüyorum. Doğrudur. Ben bu bir mesaj da hazır vereyim doktor. Cerrahisi ile ilgili güvenli kolestoktomi dediğimiz bir metot var. Güvenli kolestoktomi laparoskopik yolla izah edilirse komplikasyon oranı düşüktür. Ağırlaşma oranı düşüktür. Ama bunu da aldatmak lazımdır ki öd yolları, anomaliyaları en çok anomaliye olan bölgesidir. Yani vücudumuzun. Yani öd yok. Yani inkişaf kusurundan gelmez. Öd buradan gelmez, buradan çıkar. Kanal buradan gelmez, buradan çıkar. Veyahut da muhtelif anomaliyalar olur. O zaman da bazen laparoskopik yolla başladığın ameliyata açığa dönebilirsin. Açık ameliyata geçmek gerekebilir. Bu kadar. Doktor, teşekkür ederim. Sağ olun.